Sponsor: Sintra şirketi Su Resulları. Heydər Əliyev bizim bəstəkarlarımızla şəxsi dostluğu var idi. Bəzi böyük əsərlər onun təşəbbüsü ilə ortaya gəlir. Axşın Əlizadə Babək baletini Heydər Əliyevin şəxsən ona təklif etdiyi mövzuda yazılıb. Qədim alətlər ansamblı demək olar ki, Heydər Əliyevin xeyir duası ilə bu mərhələyə gəldi. Onun çox gözəl zövqü var idi, bir örnək zövqdir. Ulu Öndər hansı sahəni seçsəydi, orada böyük nailiyyətlər qazana bilərdi. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir, MTV Azərbaycan və Söhbətsiz verilişinin tamaşaçıları. Bugün çox gözəl və xüsusi bir gündə biz sizin qarşınızdayıq və bizim bugünkü qonağımız Azərbaycan musiqisini uzun illərdən bəri bütün dünyada yüksək səviyyədə və peşəkarcasına təqdim edən, təmsil edən, Azərbaycan bəstəkarları arasında ümumdünya şöhrəti olan Azərbaycan Bəstəkarlar İttifaqının sədri Firəngiz xanım Əlizadə. Axşamınız xeyir olsun. Salam. Firəngiz xanım, bugün çox gözəl bir gündə biz sizin görüşünüzə gəlirik. Ümummilli lider Heydər Əliyevin doğum günündə və təbii ki, bugünlə bağlı olaraq möhtəşəm bir gül bayramı da uzun illərdən bəri də qeyd olunur. Və mən bilirəm ki, sizin Heydər Əliyevlə bağlı, ümumilli liderlə bağlı çox gözəl xatirələriniz, sizin çox gözəl görüşləriniz və məhz onun Azərbaycan bəstəkarlıq sənətinə verdiyi böyük töhfələr var. Mən zənn edirəm ki, mənim nəslimdən olan musiqiçilər hamısı Heydər Əliyevi çox gözəl tanıyırlar. Ona görə ki, ulu öndərimiz musiqini çox sevirdi və bizim musiqi həyatımızda həmişə fəal iştirak edirdi. Və burada bilirsiniz, bir tərəfdən biz belə heyranlıq hissi ilə düşünürdük ki, bu qədər işlərin arasında o necə vaxt tapır, yəni bütün bu məlumatı necə yığır, necə yadında saxlayır. Bu doğrudan da bir möcüzə kimi bir şey idi. Misal üçün, hamının xatirində çox gözəl həqiqə olunub o cuma konsertləri filarmoniyada. Bütün aparat gəlirdi, ulu öndərlə yəni birlikdə təbii ki, və bizim dahi maestro Niyazi dirijorluq edirdi. Bizim yadımızda qalan daha çox o birinci və ikinci bölümün arasında olan o söhbətlər. Biz hamımız, biz gənc idi təbii ki, biz otura bilməzdik, biz arxada dayanırdıq, amma bizim müəllimlər, Qara Qarayev, Cövdət Hacı, Fikrət Əmirov, bunlar hamısı otururdular masa arxasında və ulu öndər söhbətə başlayırdı. Onu da qeyd etmək lazımdır ki, Heydər Əliyev bizim bəstəkarlarımızla şəxsi dostluğu var idi. Yəni, bu formal bir şey deyildi, yəni təkcə ehtiram rəmzi deyildi. Bu söhbətlər başlayanda çox belə gözlənilməz birdən suallar ortaya çıxırdı və biz həmişə təəccüblənirdik. Hardan bu qədər məlumatı bu insan, yəni musiqi sahəsində ağlında saxlayır, həmişə o necə deyil, belə işlək vəziyyətdədir. Birdən deməli belə bir sual verdi. Elmir xanım, mən belə şey eşitmişəm ki, Çaykovski Wagner-i heç bəyənmirdi. Yəni, onun opera, demək olar ki, opera sənətini qəbul etmirdi. Hamımız belə, bilirsiniz, o qədər, yəni bu o qədər gəliz bir məsələdir. Deməli, Çaykovski doğrudan da Wagner-ın o Bayreuth teatrın açılışında olub və bir məktubunda, Frau Meke yazan məktubda yazır ki, mən Wagner-ı simfonik
bəstəkar olaraq çox belə yüksək səviyyədə onu qəbul edirəm. Amma onun opera konsepsiyası mənə yəni inandırıcı gəlmir. Belə yəni privatda ola belə deyə. Doğrumu bu belə bir şey olub və Elmira xanım başlayır, yəni o da çox belə bir savadlı bir insan idi. Başlayır izah və biz də belə təəccüblənib belə mat qalırdıq. Necə bu məlumat hamısı deməli lazım olanda ortaya gəlir bu məsələlər. Onu da demək lazımdır ki, bəzi böyük əsərlər onun demək olar ki, təşəbbüsü ilə ortaya gəlib. Biz bunu da bilirik. Misal üçün, siz bilirsiniz ki, Arif Məlikov, bizim böyük bəstəkarımız, onunla birlikdə deməli, Məkkədə oldu və ona çox təsir elədi bu. Heydər Əliyev soruşdu. Necə sənə təsir elədi? Yəni, bu belə möhtəşəmlik, bu müqəddəs yerlər. Arif Məlikov da təbii ki, cavabını verdi və dedi ki, bir əsər yazmaq lazımdır. Yəni, bu doğrudan da sənin təsiratların bu qədər dolğundursa, sənə belə təsir edirsən, bir əsər yazmaq. Və beləliklə, Əbədiyyət simfoniyası ortalığa gəlir. Biz çox gözəl bilirik ki, Akşın Əlizadə Babək baletini Heydər Əliyevin şəxsən ona təklif etdiyi mövzuda yazılıb. Mən zaten həmişə demişəm ki, Ulu Öndər hansı sahəni seçsəydi, orada böyük nailiyyətlər qazana bilərdi. Amma bizim xoşbağlığımız odur ki, o siyasəti seçib və Azərbaycanın ən çətin zamanlarında xilaskar olub. Onun o qədər dünya görüşü geniş idi. Onun istedadları, yəni müxtəlif istedadları var idi ki, o hər insana o haçarı tapırdı, onun qəlbinə, onun sənətinə. Mən zənn edirəm ki, hələ uzun illər bu mövzu yəni, müzakirə olunacaq və gözəl faktlar ortaya çıxacaq. Ümumilli lider elə bir şəxsiyyət idi ki, hər sahədən xüsusi olaraq diqqəti var idi, hər sahənin incəliyinə qədər bilirdi və ələ xüsusda mədəniyyət incəsənət sahəsinə xüsusi diqqət var idi. Sizin bir bəstəkar olaraq yaradıcılığınız çox şaxəlidir, genişdir. Siz üstlər dünyada, xarici ölkələrdə Azərbaycan musiqisini öz əsərlərinizlə uzun illər təqdim etmişsiniz, uzun illər təmsil etmişsiniz və hətta o dərəcədə ki, bunu bəlkə də çox adamlar bilmir, onu da söyleyeyim ki, Firəngiz xanımın əsərinin daxil olduğu musiqi albomu hətta dünyada Grammy mükafatına belə layiq görülüb. Ümumilli liderin rolu, ümumilli liderin dəstəyi, onun sizə diqqəti, sizin onunla şəxsi ünsiyyətiniz, hər hansısa bir xatirəniz? Mən çox şad oldum ki, misal üçün, Rostropoviçin yubileyində Parisdə keçirilən, onun 70 illiyində o Bakılı olduğuna görə hər halda Rostropoviç təklif etmişdi ki, Parisdə o təntənəli mərasimdə mütləq Heydər Əliyev də olmalıdır. Raşıraq onu da dəvət etmişdi. Və beləliklə, demək olar ki, Ulu Öndərin deməli, təklifi ilə Rostropoviç Azərbaycana qaytarıldı. Onun Azərbaycana qayıtması çox böyük belə bir tərəfdən siyasi, başqa tərəfdən musiqi belə hadisəsi idi. Və o söz verir Heydər Əliyevə, çox maraqlıdır ki, mən Azərbaycana hər il gələcəm və pulsuz, təmənnasız deməli, ustad dərsləri verəcəm Bakı Musiqi Akademiyasında. Və mənə Berlinə telefon açıb, dedi ki, bilirsən, belə bir məsələ oldu, mən indi Azərbaycana gedəcəm. Və hətta mənə belə bir təklif etdi. Mən zənn edirəm ki, gələn mənim konsertimdə filarmoniya açılmalı idi təmirdən sonra. Mən istərdim ki, bu konsertdə mütləq sənin də əsərin olsun. Və biz bu əsəri Heydər Əliyevə həsr etməliyik. Məmnuniyyətlə çox gözəl ideyadır. Və başladım bu əsər üzərində işləməyə. Və oldu bu hadisə, yəni dirijorluq İtxaf əsərim səsləndi. Amma təəssüflər olsun ki, artıq Heydər Əliyev dünyada yox idi, dünyasını dəyişmişdi. Ona görə bu əsərin necə deyirlər, mənası da biraz dəyişdi. Qara Qarayev
deməli o mükafatları alanda Heydər Əliyev şəxsən ona təqdim edir. Biz hamımız Qara Qarayevin tələbələri təbii ki o zalda idi. Onun çıxışlarını eşidirdi. Onun yəni necə tamasda olur insanlarla, necə müraciət edir. Bunlar hamısı bizə çox təsir edirdi. Onun sözləri, onun hər detala olan diqqəti, onun sənətə, memarlığa, rəsm sənətinə, musiqiyə olan o ehtiramı, hörməti, diqqəti hamıya çox böyük təsir bağışlayırdı. Mədəniyyət incəsənət sahəsindən də həm də danışmamız təsadüfü deyil, çünki bir rəhbər olaraq hər zaman Azərbaycan mədəniyyətinə və incəsənətinə qayğı, diqqət göstərib, dəstək göstərən biri olaraq və Azərbaycan mədəniyyətində siz söyləmiş bir çox intibahın və bir çox yeniliklərin yaranmasına səbəbkar və ideya müəllifi olaraq bu gün məhz onun doğum günündə, ümumilli liderin doğum günündə bax bu mövzulara toxunmağımız, sizinlə bir yerdə bu barədə həm söhbət olmamız təsadüfü deyil. Çünki siz də Azərbaycan musiqisində bir canlı tarixsiz, həmçinin də gənc yaşlarından ümumilli lideri müəllimlərinizin yanında, böyük konsertlərdə, böyük tarixi hadisələrdə görmüş bir insansız. Bir çox incəsənət xadiminin həyatında ümumilli liderin əvəz olunmaz rolu var. Kimlə söhbət eləsəz böyük sənətkarlardan, hər kəsin Heydər Əliyevlə bağlı çox gözəl xatirəsi var və hər kəs də sizi kimi söyləyir ki, xüsusi diqqət, gözləmədiyimiz məlumatlar, gözləmədiyimiz mövzularda bizimlə olunan söhbətlər və bir çox da ifaçıların, bir çox da mədəniyyət incəsənət xadimlərinin bəlkə də zamanında kölgədə qalmışları önə çəkmək, bəlkə də göstərilməyən diqqəti onun zamanında, onun diqqəti sayəsində göstərilməsi və bu kimi bir çox nüansları da ortaya çıxartmış və dəstək olmuş, diqqət yetirmiş bir insan olaraq Azərbaycan mədəniyyətində də, onun tarixində də ümumilli liderin xüsusi rolu var. Təbii ki, Fikrət Əmirov həmişə tamasda olub. Onun Min Bir Gecə baleti bilirik ki, Kreml sarayında göstəriləndə və mənim yoldaşım orada çəkiliş apardığına görə biz səhnə arxasındaydıq və birdən dedilər ki, Heydər Əliyev gəlir. Bir təşviş oldu, yəni balet artistləri hamısı belə həyəcanlandı. Ay, nə gözəl, nə gözəl, yəni bizim tamaşamızı o gəlib izləyəcək. Və doğrudan da Heydər Əliyev daxil oldu, amma belə böyük bir tərkiblə Zərifə xanım da yanındaydı. Və mən heç vaxt unutmaram, o hamı ayaq üstə durdu, alqışladı Heydər Əliyevin o üzünün ifadəsini. Onun gözləri yaşarmışdı. O belə qürurla ayaq üstə alqışlayırdı bu baleti, Min Bir Gecə baletini. Adama çox təsir edir. Biz səhnə arxasından baxırdıq da, zal necə ayaq üstə durdu belə möhtəşəm o zalda, hamı əl çalır və onun üzünün ifadəsi bilirsiniz biz görürdük ki, o necə qürur hissi keçirir. Bir Azərbaycanlı olaraq ki, belə gözəl əsər harda o vaxtı nəhəng əsərin deməli ürəyində, Kreml sarayında. Onun çox gözəl zövqü var idi. Bax bir örnək zövqdir. Mən misal üçün İçəri şəhərdə Novruz bayramları başladı keçirilməyə bilirsiniz. Bir vaxtı bu da yasaq idi. Novruz bayramının birisində qədim alətlər ansamblı çıxış etdi. Bilirsiniz onların qeyri-adi kostyumları, o qədim alətlər və Heydər Əliyevə çox təsir elədi. Mən gördüm ki, o belə maraqla o alətlərə baxır, belə nəsə soruşur, məlumat alır və sonra gəldi, əlini sıxdı Məcnun Kərimovan, ona görür ki, o alətləri o bərpa etmişdi. O melodiyaları o əl yazmalardan çıxartmışdı, bilirsiniz, böyük iş görmüşdü Məcnun müəllim, Allah rəhmət eləsin, ondan söhbət elədi və dedi ki, bu ansambl akademik, dövlət ansamblı olmalıdır. Bizim qədim alətlər ansamblı demək olar ki, Heydər Əliyevin xeyir duası ilə bu mərhələyə gəldi ki,
bütün dünyanın ölkələrində bizim musiqimizi ən gözəl şəkildə təmsil edir. Tofiq Quliyevin mahnısını hətta biz eşitmişik ki, özü oxuyur Zərbə xanımın müşayiəti ilə və onun çox gözəl belə bariton səsi, Müslüm Maqamayevla onun dostluğu, ona çox dəstək oldu həmişə və onun karyerasında çox böyük rol oynadı bilirik. Qara Qarayevın deməli sosialist qəhrəmanı almaq o nəhəng əsəri də hətta biz bilirik ki, Ukraynanın deməli rəhbəri dedik ki, bu necə olur ki, o boyda Ukraynada 3 nəfər bizim də qəhrəmanımız var. O kiçik Azərbaycanda 8-ci nəfər al. Deyir, hər halda sizdə belə insanlar yoxdur da Qara Qarayev kimi. Yəni çox belə onlara dəyər verirdi, onları dəstəkləyirdi. Həmişə onların arxasındaydı və həmişə yəni mümkün olan gözəl şəraiti onlara yaradı. Sponsor, Sintra şirkəti Sure Sulara. 2010-cu ildən Azərbaycanda fəaliyyət göstərir. Sintra şirkəti bir brenddir. İspan məhsuludur, bütün standartlara cavab verir. Sertifikatlarını təqdim etdilər. 2017-2018-ci illərdə ilin ən yaxşı su filtri şirkəti seçilən Sintra'da. İstifadə etdiyiniz hər nə varsa onu rəsmi distribütorlardan alın. Sintra su filtri. Sintra su filtrləri. Sintra su filtrləri. Sintra. Sintra şirkətə 100% əminliklə Sintra su filtrlərinin sularından istifadə edirəm. Bir baş və ya dolayı olan həm sizin, həm də bir çox bəstəkarların mən belə başa düşdüyüm və anladığım qədərilə musiqi həyatında Heydər Əliyevin rolu olub. Çox böyük. Təbii, çox böyük. Mənəvi dəstəyi, bir baş dəstəyi nəticəsində də Azərbaycan musiqi mədəniyyəti də özü çox inkişaf və intibah dövründə keçib. Bəli. Əgər böyük əsərləri, böyük musiqi əsərlərini bir kənara qoyub sırf musiqi və mahnı janrından danışsa, sizin özünüzün zövqünüz hansı musiqilərədir, hansı mahnılaradır? Siz klassikadan kənar mahnı janrında hansı musiqiləri dinləyirsiniz? Mən hamıya deyirəm, baxın, Stalin necə yəni çox sərt belə tənqid edirdi opera sənətini, amma Koroğlunu necə qəbul etdi. Bu çox böyük şərəf idi. Onda sonra simfonik muğamlar ortaya gəlir, kərvan ortaya gəlir. Yəni çox gözəl əsərlər. Amma mahnılar biraz ondan sonra gəlir. Və bu bəstəkarlar hamısı, baxın, götürün Tofiq Quliyev, Seyid Rüstamov, Cahangir, bunlar hamısı konservatoriyanı bitirmiş insanlardır. Şəxsən mən misal üçün bizim ana kanalımızda da onda ASTV adlanmırdı. Mən orada Bədii Şuranın bir deməli iclasında oldum və gördüm. Mən şəxsən bunun deməli eşitmişəm. Seyid Rüstamov Tofiq Quliyevin mahnısını qəbul etmədi. Və dedi ki, vəzinlər düz gəlmirsən, daha çox rus dilində bəlkə onu yəni təsəvvür edirsən, düz gəlmir vəzinlər. Nə oldu? Seyid Rüstamovla Tofiq Quliyev düşman mı oldular? Xeyr. Tofiq Quliyev getdi, onu düzəltdi və o mahnı da biz bilmirik yəni konkret mənim yadımda deyil. Amma mən bunu çox gözəl xatırlayıram və biz hamımız belə təəccüblədik. Yəni Tofiq Quliyev belə gözəl mahnılar. Amma daha da yaxşı oldu. Deməli, biz bir-birimizi tənqid də etməliyik, amma sevə-sevə. Mahnı, bilirsiniz, Azərbaycan intonasiyası olmalıdır. Biz azərbaycanlıyıq və dünyada birinci muğam operasının vətəniyik. Birinci simfonik muğamının vətəniyik. Birinci caz muğamın vətəniyik. Nə üçün bizim mahnılarımızda yəni indiyadan,
ya Türkiye'den, ya ne bileyim Çeçenistan'dan ritimler, melodiyalar olmalıdır. Ben yani bütün halklara çok büyük hürmetim var, çok güzel musikilerde. Ama her halk öz milli mentalitetine uygun olan melodiyasını ortaya getirmek. Onda adama bu təsir edir. Bilirsiniz, farklılık gedir. Və bir tərəfdən fərqlilik, başqa tərəfdən o maraq olmaz. Yəni o da mənimkindən yazırsa, eyni mən dediyimi təkrar edirsə, mənim ona marağım olmayacaq. Məndən çox, bəlkə biraz başqa mövzuya məndən soracaq, necə oldu ki, sən getdin belə qərbdə, sənin musiqində belə qabul oldu hamı Amerikadan başa. Ona gör ki, fərqlidir. Mən onlar yazdıqlarını yazmıram. Və qərbdə insan elə qurulub ki, o həmişə fərqliliyə. Sən mənim kimisənsə, mənə maraqlı deyilsən. Mən səndən yaxşıyam. Mən bu tarixdə səndən çox yol keçmişəm. Daha uzun yol. Amma sən fərqlisənsə, mən səni öyrənmək istəyirəm. Sənin daxilində nə var, onları mənimsəmək istəyirəm. Bax, belədir məsələ. Ona görə mən gənc bəstəkarlara həmişə bunu deyirəm. Fərqli ol. Azərbaycanlı ol. Musiqivi heç kimə baxmadan özün, sənin daxilində hansı melodiyalar var, hansıydı, onlardan istifadə et. Ümumiləşdirmək istəmirəm. Bəzi mahnıları mən qulaq asıram, xoşuma da gəlir. Kimləri dinləyirsiniz? Mən hamını dinləyirəm. Mən televiziya kanalı, misal üçün, yəni, xörəzat pişirəndə həmişə mənim gözüm, bir gözüm televiziya kanalı, yəni, baxıram, izləyirəm. Və mənim böyük bacım Flora xanım, onun vaxtı daha çoxdur. Həmişə məni məlumatlandırır, zəngir. Bax, Xəzər kanalında belə aç bir qulaq as. Ya da ki, səni orada... Ya, biz izləyirik. Yəni, bəziləri deyirlər ki, bizim ziyalılarımız Azərbaycan televiziya kanallarına baxmırlar. Bu düzgün deyil. Bəlkə belə olub, amma indi elə deyil. Biz izləyirik. Təbii ki, başdan sona qədər oturub... Amma xəbəriniz, məlumatınız olur. 12-yə kimi baxmırıq, təbii. Amma yəni bir maraqlı bir şey olanda mənə telefonu açırlar. Bəzi vaxtlar çox belə hirslənirlər, çox əsəbi sürətdə mənə telefon. Rəngiz xanım, bir açın, baxın, belə bir abırçılıq olar. Bunların yəni bir şey ölçü götürmək olar. Yəni, müxtəlif olur. Mənə yəni, xoş gələn bir hadisə oldu. Bərpa olunur bizim bədii şuralar. Hər kanalda, hər televiziya bəli, kanalında. Çox gözəl, çox gözəl. Mən çox bunu təqdir edirəm və inşallah yavaş yavaş, bilirsiniz, musiqidə belə olmur ki, belə kəsirsən, deyirsən, bugündən tamamilə hər şey başqa olacaq. Yavaş yavaş bu proseslər başlasa, daha zövqlü, daha savadlı insanlar o bədii şuralara gələndə, mən inanıram ki, hər şey yavaş-yavaş düzələcək. Bədii şuralar cənab prezidentin tövsiyəsi ilə artıq hər bir kanalda bədii şuralar yaranır və istər tamaşaçıların, istər də ziyalıların böyük ümidləri var bədii şuraya ki, siz demiş, inşallah yavaş-yavaş hər şey öz yoluna düşəcək. Siz kimi dinləyirsiniz müasir bəstəkarların ifalarından, ifaçıların özünün? Kimləri dinləyirsiniz? Hamını dinləyirəm, seçirəm. Şükür Allaha. Kanallar çoxdur, müxtəlif mahnılar səslənir. Bəzilərini bəyənmirəm təbii ki, ona görə ki, bu restoran musiqisidir, bu təkcə rəqs etmək üçün musiqidir və onu da biraz belə, belə deyək də artıq belə musiqi janrından çıxır, artıq təkcə ritm qalır bu rəqs etmək üçün. Yəni, mən heç bir şey qarşıya qoya bilmərəm, mən deyə bilmərəm ki, gəlin yasaq qoyaq bu şeylərə. Olmaz təbii ki. İnsanların zövqünü yavaş-yavaş tərbiyə etmək lazımdır və ona, necə deyirlər, belə tərəzidə daha çox gözəl mahnılar gəlsin ortaya. Bizim bəstəkarlarımız, peşəkar bəstəkarlarımız gözəl mahnılar yazsın və o tərəzidə biz görək ki, artıq bu mahnılar daha çoxdur. Yəni, onu tənzimləmək lazımdır. Yasaq qoymaq olmaz. Biz heç kimə demiş, sən musiqi yazmaq, sən bəstəkar deyilsən, sən konservatoriyanı bitirməmişsən, ona görə sən musiqi yazmaq. Xeyr, biz bunu demirik. Amma televiziya kanalları birinci növbədə
peşəkar bəstəkarların musiqisini ifa etməlidirlər. Bu, yəni, normal bir şeydir. Bu, heç bir yerdə, heç bir ölkədə elə ola bilməz ki, deməli, peşəkar olmayan insanlar bütün televiziya kanallarını zəbt etsinlər. Yəni, mümkün deyil bu. Onun cüzi olar, yəni, ən gözəllərini. Yenə də deyirəm, burada təmizləmək lazımdır. Bax, bu bədii şuralar bu işlə məşğul olmalıdırlar. Bilirsiniz, biraz da ciddi olmaq lazımdır, mənə elə gəlir. Yəni, bəlkə mən lazım olmayan şey deyirəm, amma mənə elə gəlir ki, müharibə yəni dövründə yaşayan 20% torpaqları işğal altında olunan və bizim gəncləri daha çox ciddiliyə, bəlkə düşüncəyə, özünü dərk etmək. İndi biz musiqiçi olmuşuq, biz Sovet İttifaqında oxumuşuq, bizim heç ağlımızdan keçməzdi ki, belə şeylər ola bilər. Amma biz bugün tamamilə başqa bir dövrdə yaşayırıq. Bilirsiniz, Azərbaycan xalqı çox musiqiyə yatqındır, istedadlıdır. O demək deyil ki, yerindən duran tarı götürüb başlayacaq çalmaq. Yəni, bunu da, necə deyirlər, qədəri olmalıdır. Onların arasında ən istedadlıları seçmək lazımdır. Onlara daha bəlkə çox diqqət yetirmək lazımdır. Amma yəni yerindən duran deyir, mən oxuyuram, oynayıram, çalıram. Yəni, bu biraz bizim gənclərimizi başqa bir yönə apara bilər. Mən, misal üçün, bilirsiniz, bir neçə il Türkiyədə yaşadım və onlar bu məsələlərə çox fikir verirlər. Onlar, bilirsiniz, belə mübariz xalqdılar, yəni Türk əsgəri. Ən şərəfli bir şeydir. Onlar da deyirlər, ne üçün siz yəni, daha şərəflidir, yəni geçsinlər hərbidə, məşğul olsunlar. Mən deyir, görürəm, bir tar çalan çıxır ki, ona bir əskər çıxar. Ne üçün tarda çalır? Geçsin, əskər olsun, vətənini, necə deyirlər, müdafiə etsin. Tar, yəni sonra çala bilər. Bizim xalqımız sülh sevər xalqdır. Çox belə sadəlöv xalqdır. Hamıya dostca yanaşan, heç vaxt özünü belə, necə deyirlər, təhlükədə, biz elbəsən hiss etmirik özümüzü təhlükədə. Amma təəssüflər olsun ki, bu təhlükə var. Son illərdə belə bir anlam formalaşıb, bayağı musiqi. Bu bayağı musiqi anlayışı, bayağı musiqi deyilən bir anlam, bu hansı musiqiyə bayağı musiqi deyirlər? Peşəkar olmayan bəstəkarlar, mahnılar yazırlar. Toylarda deməli, onları təqdim edirlər və bu mahnılar belə süzgəçdən keçmir, belə deyək də. O gəlir, belə yəni, xoşlanır, belə deyək, bəlkə yəni, loru dilində və başlayır özündən bir şeylər uydurmağa, oxumağa. Bəlkə də o yazmır, biz bilirik ki, onun yazı savadı yoxdur. Və bu mahnılar belə dolaşır dildən dilə, dildən dilə və siz çox gözəl bilirsiniz. Biz 100 dəfə gün ərzində eyni melodiyanı təkrar edə, nə qədər yəni zövqsüz olsa da, elə biləsən insanın ağlına həkk edir, bilirsiniz. Və beləliklə bizim daxilimizdə o, necə deyirlər, düşük, yəni qabul olunmayan bir kriteriyalar formalaşır. Məni çox belə yəni belə məyus edən şey odur ki, otururlar televiziya kanallarında toyda kim nə qədər qazanır, onu müzakirə edirlər. Məndən soruşurlar, Frəngiz xanım, nə gizlətsinlər, nə qədər? Deyirəm, bu televiziya kanalında deyilən söz deyil. Təbii ki, yəni qurumlar hansı lazımdır bilməlidirlər. Kim nə qədər qazanır. Amma biz 10 milyon Azərbaycanlı oturub kimin cibinə nə qədər, sənin cibinə nə qədər pul bastı. Yəni, televiziya kanalında belə söhbətlər ola bilərmi? Yox, ola bilməz. Siz söylədiniz ki, heç kəsə musiqi yazma, ifa etmə bəli, deyə bilmərik. Bəli. Sadəcə olaraq bunun müəyyən bir qaydaları var. Hər bəstəkarlar ittifaqına girmək, üzvü olmaq istəyən, təbii ki, konservatoriyanı bitirməlidir. Amma
bu öz fəaliyyətdə fəaliyyət göstərirsə yazsın, biz heç nə demirik. O da gözəl mahnı ola bilər. Bəstəkarlar ittifaqına üzv olmaq üçün mütləq və mütləq diplomun olmalıdır, müəyyən böyük əsərlərin müəllifi olmalıdır. Müstəqil əsərlərin olmalıdır, bəli. Təkcə tələbə əsərləri göstərib bəstəkarlar ittifaqına daxil ola bilməz. Bu belə olub həmişə. Qurultayda başqa təkliflər olarsa biz onu müzakirə edə bilərik, səs verməyə qoyarıq və o qəbul olunarsa dəyişə də bilərik. Amma necə dəyişmək? Yəni, bəstəkarlar ittifaqının necə deyirlər o mahiyyəti itirmədən. Bilirəm ki, mahnı janrına müraciət etməmişsiniz heç vaxt. Heç etməmişim. Heç. Səbəb? Bilirsə, hər anın öz yolu var musiqidə, musiqi çox. Şaxəlidir. Mən də akademik musiqiyə daha meyilliyim. Sponsor: Sintra şirkəti Su Resulara. 2010-cu ildə Azərbaycanda fəaliyyət göstərir. Sintra şirkəti bir brenddir. İspan məhsuludur. Bütün standartlara cavab verir. Sertifikatlarını təqdim etdilər. 2017-2018-ci illərdə ilin ən yaxşı su filtri şirkəti seçilən Sintra'da. İstifadə etdiyiniz hər nə varsa onu rəsmi distribütorlardan alın. Sintra su filtri. Sintra su filtrləri. Sintra su filtrləri. Sintra su filtrləri. Sintra şirkətində 100% əminliklə Sintra su filtrlərinin sularından istifadə edirəm. Bir qrup bəstəkarlar belə düşünür ki, sizi kimi ağır, çətin və ciddi musiqi yazanlar mahnı janrına biraz dırnaqarası baxır deyənə, asant baxır deyənə yazmır. Digərləri də düşünür ki, mahnı janrı əslində çox çətindir deyənə. Opera və s. bir yarım saat, bir saatlıq bir konsert ola bilər. Amma 3 dəqiqə bir fikri sığışdırmaq, bir emosiyalar sığışdırmaq çox çətindir. Tamamilə mən razıyam. Mahnı yazmaq, simfoniya yazmaq kimi çətindir. Və ona görə də biz mahnıya simfoniya kimi ciddi yanaşırıq. Elə mahnılar var ki, yüzlərcə insanları yəni ruhlandırıb, onları müharibəyə aparıb. Elə mahnılar var ki, əskərlər onu oxuyub və yəni öz onu gözlədiyi qadına həsr edib. Yəni belə mahnılar 100 ildir bizim yenə də hafizəmizdə həkk olunub və yenə də oxu. Nə üçün bu gün yazılan mahnılar bir günlük, iki günlük həyat sürürlər? Yəni yaddan çıxır. Ona görə ki, o bilirsiniz, burada zövqdən başqa sən ona nə qədər vaxt sərf etmisən. Bu da çox önəmlidir. Bilirsiniz, oturdum 20 dəqiqəyə mahnı yazdım. Aşbı oturdum belə. Olmur belə. Yəni olmur. Bunu axtarmaq lazımdır. Yəni bəlkə belə krizislər keçirmək lazımdır ki, doğrudan da bir brilliant əsər meydana gəlsin. İndi də elə mahnı, bir iki mahnı var. Hətta mən deyərdim ki, məsəl üçün Kemalın mahnısı var, o Özbəkistanlı qız oxudu. Çox gözəl səni araram. Çox gözəl mahnıdır. Yəni o peşəkar bəstəkar deyil, amma görün nə gözəl melodiya tapıb və sözləri ilə necə vəhdət yaradıb orada. Aygün Səmədzadənin Məktəb illəri ya da ki tut ağacı gözəl mahnılardır. Yəni bunlar doğrudadır, amma o artıq necə deyirlər konservatoriyanı bitirmiş savadlı bir insan. Yəni biz belə insanları dəstəkləməliyik. Bəzi ifaçılar var ki, həm özü bəstələyir, öz bəstələdiyi musiqiləri də adətən özü ifa edir. Yəni belə ifaçılarımız da var. Elza Seyidcahan var, Tünzalə Ağayeva var. Bəli, bəli, bəli. Yəni gənclərdən belə deyə indi
bilmirəm nə qədər tanıyırsınız, diqqətinizdədir yoxsa yox. Murad Arif var. Yəni bu qəbildən olan bu iki dadlının ki siz adlarını çəksək çox istedadlı xanımdılar. İkisi də çox gözəl. Yəni səhnəyə yaraşar. Elza Seycahan bizim bəstəkarlar ittifaqının üzvüdür. Arif Məlikovun deməli sinifini bitirib bəstəkar olaraq. Yəni bu peşəkar bəstəkardır. Çox xayıflanır bizim rejissorlarımız biz belə gözəl qadını kinoya çəkməyiblər, serial çəkməyiblər. Həmişə biz belə qadınları bu seriallarda görürük, belə təəssüflənirik ki, Azərbaycanda yəni gözəl, belə necə deyirlər, mədəniyyətli qadınlar yoxdur məsələn, Elza Seycahan kimi misalca. O bir serialın qəhrəmanı ola bilər. Yəni belə qadındır. Tunzalı Ağayeva çox istedadlı, yəni ağlı başında belə qadındır. Təbii ki, onların mahnıları da zövqlə yazılıb və biz onları yəni bəyənirik. Çingiz Mustafayev bu il bizi Avroviziyada Avrovizionda təmsil edəcək. Mən ona böyük necə deyirlər, uğurlar arzulayıram. Bilirsiniz, mən çox istərdim ki, nəhayət biz belə bir gün gəlsin ki, Avroviziyada Azərbaycan bəstəkarının mahnısı səslənsin. Birinci Avroviziyada olan kimi elə götürək bizim yenə də qadın bəstəkarımız Gövhər Həsənzadə. Pis mahnı. Çox gözəl mahnı. Heç yaddan çıxmır bu mahnı. Görürsünüz, onun səhnə görünüşü də çox gözəl idi. Yəni, nə üçün biz bu necə cəryanı davam etməyək? İlk Eurovision-dakı ənənə yenidən geri dönər, bərpa olunar. Bərpa olunar və Azərbaycan bəstəkarının musiqisi Azərbaycan müğənnisinin ifasında bizim belə təcrübəmiz var. Yəni gördük ki, çox uğurlu təcrübəmiz var. Çox gözəl təcrübə oldu və mən inanıram ki, hələ də belə bəstəkarlar var, yaza bilərlər və ən yüksək səviyyədə bizi təmsil edə bilərlər. Verilişimizin sponsoru Sintra Su şirkətidir, su filtrləri şirkəti və Surə sularıdır. Onların bax belə bir kartı var. Su filtrləri və Surə sularına sizə xüsusi məbləğdə ürəyiniz istəyən vaxtı zəng vurarsınız, istəyirsiniz bəstəkarlar ittifaqına, istəyirsiniz sizin evinizə özləri tam gətirib sizə təqdim eləyəcəklər və bunu sponsorunuz adından sizə çox, təqdim eləyirik. Çox təşəkkür edirəm, sağ olun. Sintra su filtrləri şirkəti və Surə suları bizim qonağımıza öz hədiyyəsini təqdim etdi, biz də onu ona çatdırdıq və bu anda, bu məqamda mən bizim verilişimizin digər bir ənənəsi də var, kiçik bir ənənədir. Veriliş boyu mən sizinlə həm söhbət olub, sizə suallar ünvanlayıram və siz də mənə təşəkkür edirəm ki, çox gözəl və maraqlı cavablar verirsiniz və bu anda, bu məqamda mənim qonağımın, mənimlə həm söhbət olan insanın mənə bir sual ünvanlamalıdır. Verilişimizin formatına, gedişatına və qaydasına uyğun olaraq siz o sualı düşünənə qədər mən bizim sponsorumuz Sintra Su Filtrləri şirkətinə bir daha təşəkkür edirəm və hər birinizə xatırladıram ki, hər zaman olduğu kimi yenə də siz MTV Azərbaycanda söhbətsiz verilişinə Sintra Su Filtrləri şirkəti və Surə sularının sponsorluğu ilə baxırsınız. Daha ətraflı məlumatı isə birazdan sizin diqqətinizə çatdıracaq. Siz heç olmasa bir mənim əsərimə qulaq asmısınız, yoxsa yox, yoxsa pis olar. Təbii ki, indi biz internet dövründə yaşayırıq və sizin əsərləriniz var. Mən bir neçə əsərinizin xırda bir təsəvvürüm olsun, sizin haqqınızda təbii ki, məlumat əldə elədiyi həyat fəaliyyətiniz və s. və əsərləriniz. Ümumiyyətlə, musiqinizdən müəyyən bir parçalara dinlədim ki, təsəvvürüm olsun və ortaq nəticə olaraq mən bir qərara gəldim ki, Firəngiz xanım, Türkiyədə də, Almaniyada da, yaşayanda, dünyanın hansı ölkəsində fəaliyyət göstərməyindən asılı olmayaraq, musiqisinin hər bir notunda Azərbaycan musiqisinin kökünə söykənib. Bəli, bu. Yəni, mən bunu sizin musiqinizdə hiss elədim. Qulaq astığım qədəri ilə. Bu elə özü çox böyük, elə gözəl bir komplimentdir deyərdim. Verilişimizin sponsoru Sintra Su Filtrləri şirkəti və Surə sularıdır. Sintra Su Filtrləri şirkəti bütün alıcılarına tam orijinal brend məhsulları təqdim edir. Sosial şəbəkələrdə yayılan digər su filtrlərinə aldanmayın. Rəsmi sertifikatlarla təmin olunmuş və sırf orijinal brendə, yəni Sintra su filtrlərinə etibar edin. Hər zaman söylədiyimiz kimi, sizin ailəniz və sevdikləriniz ən yaxşısına layiqdir. Sintra Su Filtrləri şirkəti. Motivator az,
Təşəkkürlər. Next to Web hər zaman olduğu kimi dostlarımıza bir daha təşəkkür edirik. Bizim YouTube-da və digər sosial şəbəkələrdə bütün işlərimizi yüksək səviyyədə və peşəkarcasına həyata keçirdiklərinə görə təşəkkürlər. Next to Web. Bu gözəl gündə, bu gözəl bayram günündə bir daha Firəngiz xanıma bizimlə həm söhbət olduğuna görə təşəkkür edirik. Gözəl xatirələrini və gözəl abuhavalarını bizimlə bölüşdüyü üçün minnətdarlığımızı bildiririk və hər birinizin bir daha gözəl bayramınız mübarək olsun. Gələn həftədə yenə də növbəti maraqlı, fərqli və xüsusi qonağımızla sizin qarşınızda olacaq. Gecəniz xeyirə qalsın. Sponsor: Sintra şirkəti Su Resulları.